Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. 44 günlük vətən müharibəsindəki tarixi zəfərlərimizə həsr edilən bir çox bəstələr, meyxanalar, mahnılar var və günü bugün də artmaqdadır. Lakin nə oldu Paşinyan mahnısı o ifalardan oldu ki, ona nəinki Azərbaycanda, Azərbaycandan kənarda da çox qulaq asıblar. Oxu24.com xəbər verir ki, bunu təsdiqləyən hadisə elə bu günlərdə Rusiyada baş verib. Belə ki, mahnının ifaçısı Elçin Göyçaylı Moskvada əyləşdiyi restoranlardan birində ona bir xanım yaxınlaşıb. Elçinin nə oldu Paşinyan mahnısı ilə tanıdığını və o mahnısını çox sevdiyini bildirib. Bu da onlar arasında söz gedən diyaloq.